Hər vaxtınız xeyir olsun, buyurun. Eyo, evdə oturmazlar bu havada. Durduq gəldi İrşada. Təklifin varsa bu arada. Onu sal ya da, onu sal ya da. İrşad Elektronik'sa var yeni haber. Bunu bilmelidir bütün bizim müşteriler. Novruz kampanyasını elan edir açı. Bahar feslində hamı İrşada kaçır. Novruzda gel İrşada. Fürsəti verməsən bada. Hamı bu kampanyada gəlir İrşada, gəlir İrşada. 14 Mart'dan 22'sine kimi İrşad faizsiz krediti gerçeğidir. İlkin ödenişsiz ve komisyasız. Sizi şad eləmək bizim misyamız. 4K siviller İrşad'da. Entiqe telefon İrşad'da. Paltar yanlar İrşad'da. Novruz soyducu İrşad'da. Novruz'da gəl İrşada. Fürsəti verməsən bada. Hamı bu kampanyada gəlir İrşada, gəlir İrşada.